Azərbaycan metrosu çox qədim Sovet dövründə tikildiyi üçün heç bir şeylər nəzərə alınmayıb. Təəssüf ki, lift yoxdur, panduslar yoxdur. Bu da əvvəlcədən quruluş tikiliş zamanı nəzərə alınmadığı üçün indi çətinlik törədir. Cəmiyyətin bir qisminin narahatlığı ümumilikdə cəmiyyətin problemidir. Təkcə bir nəfərin yaya bir qismin yox. Paytaxtda əlillərin bir yerdən digər yerə getməsi üçün şərait yoxdur desək, yanılmarıq. Yəni, əl arabasından istifadə edənlər ictimai nəqliyyatdan istifadə edə bilmir. Götürək elə metronu. Yəqin ki, görmüşsünüz, metroların içərisində, qatarların içərisində əlillər üçün müəyyən hissə ayrılıb, amma pilləkənlərdə isə həmin hissə yoxdur. Yəni, panduslar təəssüf ki, qoyulmayıb. Əl arabaları ilə daşınma Bakı metropoliteni üçün 2018-ci ildən aktual mövzuya çevrilib və 2019-cu ilin mart ayından artıq əllərin əl arabaları ilə daşımaların həyata keçirilməsi istiqamətində müvafiq xidmət fəaliyyətə başlayıb. Hal-hazırda təbii ki, Bakı metropoliteni Sovet dövründə istismara verildiyi üçün həmin müddət ərzində tikilmiş stansiyalarımızda texniki cəhətdən əlil arabaları ilə metropolitendən istifadə ümumiyyətlə qadağan olunurdu. Bakı metropolitendə hal-hazırda müasir infrastrukturun qurulması mümkün olmayan stansiyalarında əlil arabaları ilə daşınmanı xidmətinin təşkili üçün ən inkişaf etmiş ölkələrdə belə tətbiq edilən modeldən istifadə olunub. Düzdür, elə metropoliten sözçüsü Bəxtiyar Məmmədovun da qeyd etdiyi kimi, bir çox ölkələrdə metroda əllər üçün istifadə olunan avadanlıqlardan bizim metrolarda da var. Amma ekspert Azər Allahveranov hesab edir ki, bunlar problemin həlli deyil, müvəqqəti üsullardır. Harada ki, metropoliten buna uyğunsa, onlar bundan çox rahat şəkildə istifadə edə bilirlər. O şəhərlərdə ki, harada ki, bu uyğun deyil, misal üçün bizə qonşu olan Moskvada misal üçün uyğun deyil, tam şəkildə uyğun deyil. Yəni, fragmentar olaraq uyğun ola bilər, amma söhbət tam sistemin işləməsindən gedirsə, orada başqa bir sistem tətbiq edə bilər. Misal üçün, 2-3 gün qalmış fiziki məhdədə olan şəxs bir sifariş eləyir metropolitenin rəhbərinə bir xüsusi tədbiqlər vasitəsilə ki, mən filan vaxtı metropolitenin istifadə edəcəm və onun üçün orada xüsusi şərait yaradılar. Bunlar müvəqqəti üsullardır və elə də çıxış yolu deyil. Hesab edirəm ki, bizdə də, indi siz qeyd elədiniz ki, pandemiya dönəmində bunu etmək mümkün. Təbii ictimai metropoliten işləmədiyi bir dövrdən ən azından monitorinqlər keçirmək, nəsə görmək, hansı işlər görmək olardı. Bəxtiyar Məmmədov isə hesab edir ki, metrolarda əlillər üçün pandusların salınması, əlillər üçün gediş-gəliş hissəsinin düzəldilməsi, metronun yenidən tikilməsi qədər çətin bir prosesdir. Onun sözlərinə görə, yeni inşa olunan metro stansiyalarda əlil arabasının daşınması üçün müvafiq liftlər fəaliyyət göstərəcək. Görünür, əlil arabasından istifadə edənlər Sovet dövründə tikilən metrolarda panduslardan heç vaxt istifadə edə bilməyəcəklər. Yeni metro stansiyalarda isə qoyulacaq liftləri hələ bir müddətdə gözləməli olacaqlar. Əlillər üçün gətirilən həmin avadanlıqlardan istifadə üçünsə gərək əlil şəxslər gəlməmişdən əvvəl metro işçilərinə metroya gələcəyini bildirsin. Xəbər etməyi unutsa yolda qalacaq. Minayə Zamanova, İlşad Mətləboğlu, Baku TV.